Salam hər kəsə. Bugün xüsusi miqyasın tapılması və xəritələrdə təhrifin hesablanması məsələlərinə baxacaq. Öncə, gəlin görək, xüsusi miqyas nədir? Bilirik ki, xəritə, plan və qlobus. Bunların tərtib edilməsində miqyasdan istifadə edilir. Lakin, hər birində baş miqyas bir dənə xəritədə Həm baş miqyas, eyni zamanda xüsusi miqyas olur. Bəs nə üçün xəritələrdə xüsusi miqyas olur? Biz bilirik ki, xəritələr digər kartoqrafik təsvir vasitələrinə nisbətən təhrifli təsvirdir. Yəni, kürənin müstəvi üzərində təsvir olduğu üçün burada təhriflər yaranır. Bu təhriflər olduğu üçün xəritənin müxtəlif yerlərində miqyaslar müxtəlif olur. Bu da bu ərazilərdə hesablanmaqdan ötəri xüsusi miqyasdan istifadə edilir. Xüsusi miqyası bəs necə tapırıq? Xüsusi miqyasının tapılmasının belə bir tərifi var. Deyir ki, bir dərəcəlik meridian və yaxud da paralel qövsünə görə tapdığımız məsafəni xəritədəki məsafəyə bölməklə biz xüsusi miqyası tapırıq. Tərifin də tapılması qaydasını isə öncə Məsələdə verilən miqyas və xəritədəki məsafəyə görə həqiqi məsafəni tapırıq, yazırıq kənara. Sonra bir dərəcəlik meridian və yaxud da paralel qövsünə görə tapdığımız məsafəni tapırıq və onlar arasındakı fərqi hesablayırıq. Həmin bu fərq təhrif adlanacaq. Gəlin məsələlərdə əyani şəkildə baxaq. 46 növrəli məsələmizdə deyir ki, Bakı şəhəri ilə ekvator xətti arasındakı ən qısa məsafə bir bölünsün 20 milyon miqyaslı xəritədə 20 cm-dir. Xəritədəki təhrifi və xəritənin bu hissəsi üçün xüsusi miqyası hesabla. Bakı şəhəri 40-cı paraleldə, ekvator isə 0-cı paraleldə yerləşir. Bunlar arasında neçə dərəcə meridian qövsü fərqi var? Təbii ki, 40 dərəcə. Ona görə, 40 dərəcə. 1 dərəcəlik meridian qövsümüzün uzunluğu nə qədərdir? 111.1 Nə üçün 111.1 götürürük? Çünki bu miqyaslı xəritələr, yəni belə deyək, xüsusi miqyas daha dəqiq olur. Amma təxminən 111 də götürmək olar. Məsələmizdə təxminən 111 götürülür. Ona görə 111 kimi qeyd edər. Bu nəyə bərabər olacaq? 4440 Bu nə oldu? 1 dərəcəlik meridian qövsünə görə tapdığımız məsafə. Bunu yazırıq kənara. Sonra deyir ki, məsələmizdə xəritədə Bakı ilə ekvator arasındakı ən qısa məsafə 1 bölünsün 20 miqyaslı xəritədə 20 cm-dir. 20 milyonun 5 dənə sıfırı silirik. Miqyas nə qədər qalır? Deməli, 5 dənə sıfırı siləndə 200. 200-ü vurur 20-yə. Bu zaman neçə alırıq? Bu zaman alırıq, deməli, 4000. Aha, bayaq Bakı şəhərindən ekvator arasındakı məsafəni 4440 tapmışdıq, indi isə 4000 tapdıq. Deməli, bunlar arasındakı fərq nə qədərdir? 4440-dan çıxdıq, 4000-i eləyir, 440. Deməli, cavablara baxırıq, variantımız B variantıdır. Amma ikinci hissəsində hesablamalıyıq, ikinci hissəsində hesablayaq. Və ikinci hissədə görə bizdən nə soruşur? Bu hissəsi aydın oldu mu? Sual versəz ki, müəllim, burada 4440 var, bir də 4000 var. Hansı daha dəqiqdir? Təbii ki, 4440 daha dəqiqdir. Çünki xəritələrdə qeyd etdiyim kimi, bu baş miqyası əsasən hesabladıq. Baş miqyası əsasən hesabladıq deyə, burada təhrif yarandı. İndi biz xüsusi miqyası tapacaq, ona əsasən hesablasaq, orada təhrif olmayacaq. Deməli, bizdə ən əsas götürülür, 1 dərəcəlik meridian qövsünə görə tapdığımız məsafə 4440. İndi gəlin, davam edək. İkinci hissəni. İkinci hissədə bizdən soruşur ki, xəritənin xüsusi miqyasını tapın. Xəritənin xüsusi miqyasının tərifi necə oldu? 1 dərəcəlik meridian və yaxud da paralel qövsünə görə tapdığımız məsafəni bölürük xəritəyə məsafəyə. Nə tapdıq biz? 4440. 1 dərəcəlik meridian qövsünə görə, bax, bu qədər tapdıq. Yəni, 40-ı vurduq. Neçəyə? 40-ı vurduq.
111'e 1 dərəcəlik meridian qoyusuna. Bunu da bölməliyik nəyə? Xəritədəki məsafəyə, yəni 20-yə. Bu da bərabər olacaq 222. Bunu miqyas kimi yazsaq necə olar? 1 bölünsün 222, arxasında da 5 dənə 0. Demək, düzgün cavabımız B variantı oldu. İndi gəlin, baxın, görək bu onu ödəyirmi? Demək, xüsusi miqyasımız nə qədərdir? Bax, xüsusi miqyasımız budur. 5 dənə 0 silirik. Nə qaldı? 222. 222-ni 20-yə vuranda neçə edir? 4440. Deməli, xüsusi miqyas daha dəqiqmiş baş miqyasa nisbətən. Ona görə burada da düzgün cavabımız B variantı oldu. İndi buna uyğun digər bir məsələyə baxaq. Görək, yadda qaldı mı? Aha, bu məsələdə isə bizə deyir ki, A məntəqəsi 50 şimal enliyində, B məntəqəsi isə 10 dərəcə cənub enliyində yerləşir. Deməli, bunlar arasında neçə dərəcə fərqimiz var? Bunlar arasında olan fərq, deməli, 60 dərəcədir. Müxtəlif yarımkürə olduğu üçün topladıq. 50 plus 10, 60. 60 dərəcəni vururuq, yenə də 1 dərəcəlik meridian qövçünə. Nə qədər eləyir? 6660. Bu qaldı kənarda. Bu bir dərəcəlik meridian qövçüsü. Sonra deyir ki, bir bölünsün 5 milyon miqyaslı xəritədə 120 cm-dir. İndi miqyasdan 5 dənə 0 sildi, 50 qalır. 50-ni 120-yə vuranda neçə eləyir? Bu da yaxşı alınmadı. 50-ni bura 120-yə. Nə qədər eləyir? 6000. Düzdür mü? 6000. Bunlar arasındakı fərq təhrif idi, düzdür mü? Bunlar arasındakı təhrif nə qədərdir? Fərq nə qədərdir? Deməli, 660. Düzgün cavabımız D variantı. İndi yenə də xüsusi miqyas necə tapaq? Xüsusi miqyas 1 dərəcəlik meridian qövçünə görə tapdığımız məsafəni, yəni 6660-ı bölərik neçəyə? Bölərik xəritədəki məsafəyə, 120-yə. Burada neçə edir? Elir 550 55 tam onda 5 edir. Arxasında da 5 dənə 0 əlavə edərik. Eləyər D bəndi. Diqqətinizə görə təşəkkür edirik. Hansısa bir mövzuda çətinlik çəksəz, mütləq şəkildə rəy bölməsinə qeyd edin. Videonu bəyənməyi və öz şərhinizi yazmağı unutmayın. Qeyd edim ki, sentyabrın 1-dən MİQ qruplarımız, abituriyent hazırlığı və sertifikasiya hazırlığı qruplarımız başlayır. Yerlər məhduddur. İndidən qeydiyyatdan keçə bilərsiniz. Təşəkkür edirik.